Салам, хабарлары бақырсыныз. Азербайджан президент Илхам Алиев февралын 21-ді АТТ-ін Минск группының хәмсәдірлеріні қабыл едіп. Görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həli ilə bağlı danışıqların hazırki vəziyyəti müzakirə olunub. Президент Илхам Алиев февралын 21-ді АТТ-ін Минск группының хәмсәдірлеріні қабыл едіп. Қабылда Франсада олан хәмсәдір Стефан Висконти, Русиядан олан хәмсәдір Игор Попов, АБШ-тан олан хәмсәдір Эндрю Шафердан башқа, АТТ-ін фаалиетті олан сәдірінің хусуси нумайындасы Анжи Касперчик да штырак едіп. Görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həli ilə bağlı danışıqların hazırki vəziyyəti və perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. АТТ-ин Минск группының хәмсәдірләре Азербайджана Ермәнстаннан гәлбләр. Онлар бұндан әвәл февралын 20-сіндә Ермәнстан рәхбәрлиле görüşәрек Дағлық Қарабағ мүнәкішәсі ілі бағлы мүзәкірәләр апарыблар. Nikol Bank Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəyliyə qarşı mülki iddiadan imtina edib. Bank artıq şikayətçi də deyil. Fevralın 20-sində məhkəməyə bu barədə ərizə təqdim olunub. Qaradağ rayon məhkəməsində Müsavat Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəyliyə qarşı cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Osman Kazımov bildirib ki, Nikol Bank Əbülfəz Sadıqbəyliyə qarşı mülki iddiadan imtina edib. Bank məhkəməyə Əbülfəz Sadıqbəyliyə qarşı şikayətçi olmadıqları haqda barışıq ərizəsi təqdim edib. Təxirə salınan proses fevralın 27-sində saat 14:00-da davam edəcək. Milli Məclisin deputatı Cavanşir Feyziyev ona məxsus olan Porsche Cayenne GTS markalı 90F-111 dövlət qeydiyyat nişanlı avtomobillə fevralın 15-də Bakı şəhərinin Xəzər rayonunda 43 yaşlı qadını vurub. Qadın hadisə yerindəcə dünyasını dəyişib. Feyziyev açıqlamasında sözü gedən Porsche Cayenne GTS markalı avtomobilin ona məxsus olduğunu təsdiqləyib. Lakin deputat qəza zamanı sükan arxasında onun deyil, sürücüsünün olduğunu deyib. Milli Məclisin deputatı Cavanşir Feyziyev ona məxsus olan Porsche Cayenne GTS markalı 90F-111 dövlət qeydiyyat nişanlı avtomobillə fevralın 15-də Bakı şəhərinin Xəzər rayonunda baş vermiş ağır yol nəqliyyat hadisəsindən danışıb. Feyziyev deyib ki, Porsche Cayenne GTS markalı avtomobil ona məxsusdur. Lakin qəza baş verən zamanı sükan arxasında o yox, sürücüsü olub. Həmin ərəfədə deputat Brüsseldə səfərdə olub. Cavanşir Feyziyev qəzaya düşən Porsche Cayenne GTS markalı avtomobilin elə də bağlı olmadığını söyləyib. Stat, məgər Bakıda cəmi 1-2 Porsche var, Bakıda minlərlə Porsche var. Digər tərəfdən isə Porsche nə vaxtdan bağlı maşın olub? Porsche orta qiyməti olan maşındır, məgər deputatın Porsche-si ola bilməz, burada qeyri-aydın nə var axı? Statın sonu. Xatırladaq ki, qeyd edilən qəza Xəzər rayonu Qala qəsəbəsi ərazisində baş verib. Belə ki, Porsche Cayenne GTS markalı 90F-111 dövlət qeydiyyat nişanlı avtomobil Mərdəkan istiqamətində hərəkət edərkən 40-45 yaşlı qadını vurub. Zərbənin gücündən yolun əks istiqamətinə düşən qadın Volkswagen Passat markalı 99CD-689 nömrə nişanlı avtomobilin altında qalıb və yerindəcə keçinib. İlkin araşdırmalar zamanı ölən qadının 1975-ci il təvəllüdlü Hüseyna və Sevinç Cabir qızı olması müəyyənləşdirilib. Hadisə ilə bağlı mediada yayılan məlumatda bildirilir ki, qəzanı törədən Abbasov Fərdi Həsən Ağa oğlu Avramet MMC-də çalışır və avtomobil də həmin şirkətin adına qeydiyyatdadır. Bangladeşdə insanların yanaraq ölməsi ilə nəticələnən faciə baş verib, güclü yanğın paytaxtın Dakattadakı 4 mərtəbəli binalardan birində qeydə alınıb. Son məlumata görə alovlar 81 can alıb. Bu barədə yerli mətbuat məlumatı yayıb. Məlumata görə 50-dən artıq adam xəstəxanalara yerləşdirib, onların arasında vəziyyəti kritik həddə olanlar da var. Bunun üçün də ölü sayının artacağı istisna olunmur. Bangladeşin paytaxtı Dakkanın köhnə hissəsində yaşayış binalarında böyük yanğın olub, azı 81 nəfərin öldüyü xəbər verilir. Ölkənin yanğın söndürmə rəsmilərinin fevralın 21-də verdiyi açıqlamasına görə ölü sayının artacağı gözlənilir, xilas etmə işləri davam etdirilir. Yaşayış binalarında onlarla adam qalıb, bu ərazidə həm də kimyəvi maddələr saxlanılırmış. Bangladeş yanğın söndürmə xidmətinin rəhbəri Ali Əhməd deyib ki, yanğın qaz silindirlərindən başlayıb, daha sonra kimyəvi
kimyəvi maddələr saxlanan binaya yayılıb. Şahidlərin yerli televiziyaya verdiyi xəbərə görə, binadakı qaz silindirləri bir-birinin ardınca partlayıb. Binanın qarşısındakı tıxacda qalmış bəzi maşınların yanacaq çənləri də alışıb. Yağın başlananda ərazidə tıxac var imiş, yangın elə sürətlə yayılıb ki, adamlar qaça bilməyiblər. Bax belə bu saatlıq bizdən bu qədər, axşam xəbərlərini izləməyi unutmayın.